Edeceğim. Bugün sizlere kupçalı 3 otaqlı həyətinə avtomobil rahatlıqla daxil olan həyət evi təqdim edəcəm. Evimiz yerləşir Xırdalan şəhərində, 2-ci milyonerlər deyilən ərazidə, yəni Riyad Ticaret Mərkəzinin arxasında görürsünüz bu şəkildə belə bir həyəti var. Yerdən kürsülüdür. Evimizin sənədi tam mülkiyyətdir. Kombisi burada quraşdırılıb. Ərazidə qaz su işıq fasiləsizdir, mərkəzi kanalizasiya sistemi var. Geniş bir küçədə yerləşir. Yəni yerləşmə yeri çox gözəldir. 3 otaqlıdır, kupçalıdır. Qeyd etdiyim kimi kombidir. Radiatorlar da quraşdırılıb, mətbəx mebeli quraşdırılıb. Evə daxil olarkən koridor sistemi də görürsüz. Sağda yerləşir mətbəx. Satış qiyməti 66 min manatdır. Təbii ki, real alıcıya qiymətdə endirim olacaq. Otaq ölçüləri genişdir, qoşadaşla tikilib. Bu növrəsi beton karkazdır. Bu otaqlardan biridir. Burada yerləşir sanitar qovşağı. Aksesuarlar hər biri quraşdırılıb. Bu növbəti otağımızdır. Xırdalan şəhərində 2-ci milyonerlər məhəlləsi deyilən ərazidə. Hündür quru bir ərazidə 3 otaqlı, əla təmirli, tam mülkiyyət kupçalı həyət evi təqdim edirəm sizlərə. Bu isə növbəti bir otaq. Yəni, ən böyük otağımız bu otaqdır. Qonaq otağı deyə bilərik buna rahatlıqla. Təqribən 100 kvadrat metrlik torpaq sahəsində tikilib həyətin avtomobil rahatlıqla daxil olur. Qazı su işığı daimidir. Satış qiyməti 66 min manatdır. Bugünə bu qədər, növbəti çəkilişdə görüşərik.